Başladıq. Deməli yoldaşlar, bugün sırf sizinlə Yapon oyunları işləyəcəyik. Birinci Yapon oyunumuz Hitorio. Hər kəsin dəftər qələmi yanındadır. Leyli, Sülhiyə, Türkan, sonra Rəmziyə, Validə. Dəftər qələmlərinizi hazır eləyin. Başlayırıq Hitorio'dan. Hitorio. Ben hazırlayayım. Okay. Hitorio. Hitorio. Yazdınız adını Hitorio. Deməli yoldaşlar, başlayırıq dərsimizə. Hitori. Hitoridə əsas qayda nədir? Yazırsınız. Hitorinin əsas qaydası. Sətirdə və sütunda təkrar ədəd olmamalıdır. Əsas qayda budur. Sətirdə, sütunda təkrar ədəd, təkrar hərf ola bilməz. Yazırsınız ki, sətirdə və sütunda təkrar ədəd və ya təkrar hərf ola bilməz. Okay, yazdınız. İndi bu Hitorinin həlli olunması üçün xüsusi qaydalar var. Necə ki, biz ədədə ardıcıllığın həlli üçün qaydalar demişdiksə, bunun da həlli üçün qaydalar var. Yazırsınız ki, Hitorinin həlli qaydası. 4 həlli qaydası vardır. Birinci qayda. Sətirdə və ya sütunda iki eyni hərf, iki eyni rəqəm, sətirdə və ya sütunda iki eyni hərf və ya iki eyni rəqəm arasındakı hərf və ya rəqəm qorunmaya alınır, əsla silinə bilməz. Sətirdə və ya sütunda iki eyni rəqəm, iki eyni hərf arasında olan rəqəm və ya hərf qorunmaya alınır. Əsla silinə bilməz. Bu bizim birinci qaydamız. Qayda 2. Hitoridə hər hansısa bir xana silindiyi zaman onun dört bir tərəfi qorunmaya alınır. Hitoridə hər hansısa bir xana silindiyi zaman dört bir tərəfi qorunmaya alınır. Yazdınız? Hitoridə hər hansısa bir xana silindiyi zaman dört bir tərəfi qorunmaya alınır. Yazmışam müəllim. Mənim bir dənə ilk dediyiniz cümləni bir də deyə bilərsiniz. Sətirdə və ya sütunda iki eyni rəqəm, iki eyni hərf Yox arasında müəllim, lap əvvəl sətirdə və sütunda təkrar hədd deyirdiniz. hərf Yoxsa necə? yox, hərf, Hərf. H, Ə, R, F və ya rəqəm ola bilməz. Rəqəm ola bilməz. Dedik ki, sətirdə və ya sütunda təkrar hərf və ya rəqəm ola bilməz. Bu bunun əsas qaydası. Tamam, təzə başlamışsınız. Hə? Təzə başlamışam. Bir şey soruşa bilərəm. Bəli. Bəs dedi ki, hərf rəqəm təkrar oluna bilməz də. Bu sütunda 2 dənə 2 var. Onları Yalan. deyəcəm də sənə. Sən qaydaları yaz, başa salacam. Aytan xanım rekord, yəni uşaqlara göndərilir. Sadəcə digər qruplara atmışam ki, müsafiə kimi qoşula bilsinlər. İndi yazdınız. Bax qaydası nədir? Əsas qayda. Əsas qayda budur ki, sətirdə, sütunda təkrar hərf və ya rəqəm ola bilməz. Həlli qaydası nədir? Birinci qayda, sətirdə, sütunda iki eyni hərf, iki eyni rəqəm arasındakı hərf və ya rəqəm qorunmaya alınır. Əsla silinə bilməz. Qayda 2. Hər hansısa bir hərf və ya rəqəm silindiyi zaman, bax xana dedim, xana içində nə olur? Hərf və ya rəqəm. Hər hansısa bir hərf və ya rəqəm
silindiği zaman dört bir tərəfi qorunmaya alınır. Qayda 3. Qayda 3. Hər hansısa bir hərf, hər hansısa bir rəqəm, hər hansısa bir hərf və ya hər hansısa bir rəqəm sətirdə və ya sütunda tək təkrarı özü yaradarsa, hər hansısa bir hərf və ya rəqəm sətrində və ya sütununda tək təkrarı özü yaradarsa, 70% ehtimalla təkrar yaradan silinmiş olacaq. Hər hansısa bir hərf və ya rəqəm sətrində və ya sütununda tək təkrarı özü yaratmış olarsa, 70% ehtimalla silinən özü olacaq. Məsələn, bu nədir? Birinci bu yazdığımın üstündə göstərim. Məsələn, bu üçü görürsünüz də. 3, 3, 3. Baxın, yoldaşlar, deyək ki, bu 3 sütunda tək, sətirdə cüt. Bu, sətirdə tək, sütunda cüt. Hər ikisi üçün təkrarı kim yaratdı? Bu 3. 70% ehtimalla bu 3 silinəcək. İndi qayda 4 var. Qayda 4. Qayda 4 nədir? Hər hansısa bir hərf və ya rəqəm qorunduğu zaman, hər hansısa bir hərf və ya rəqəm qorunduğu zaman, yazdınız qorunduğu zaman, təsadüf nəticəsində və ya təsadüfi yazmayın. Yazın ki, qorunduğu zaman onun ətrafında hər hansısa xanalar silinsə belə, onun ətrafında hər hansısa xanalar silinsə belə, mütləq ona bir çıxış yolu qoyun. Onun ətrafında hər hansısa bir xanalar silinsə belə, ona mütləq şəkildə bir çıxış qoyulmalıdır. İndi getdik misal üstündə işləməyə. Baxın, mən nə dedim? Qayda 1. Sətirdə, sütunda iki eyni hərf, iki eyni rəqəm arasında olunanlar qorunur. 2 dənə 2-nin arasında 5 var. Bax, yandırıb söndürürəm. Bu silinə bilməz. Qorunmalıdır. 9 işlik 15 dəqiqə var. Aha, qorunmalıdır. 2 dənə sütun istiqamətində 3-ün arasında 4 var. Bu qorunacaq. Çünki 2 eyni rəqəm arasında yazılır. Baxıram, başqa varmı? Mənim gözümə dəymir. Bəlkə də var. Deməli, yoldaşlar, indi biz nə dedik? Dedik ki, sətirdə sütunda təkrar ədədlər silinir. Yəni, təkrar ola bilməz. İndi belə çıxır ki, mən sətirdə sütunda təkrar ədəd saxlamamalıyam. Okay. Mütləq ya biri, ya da ikisi silinə bilər. Baxın, mən burada, bax, bu 5 ilə 4-ü qorudum. Silməyə keçməzdən əvvəl bütün sətirdə, sütunda tək olan ədədləri qoruyacağım. Yazırsınız qeyd. Sətirdə və ya sütunda olan bütün tək ədədləri qoru. Sətirdə, sütunda olan bütün tək ədədləri qoru. Məsələn, bax, bu 5 həm 2 eyni rəqəm arasındadır. Həm də həm sütununda təkdir, başqa 5 yoxdur. Həm sətrində başqa 5 yoxdur, qorunur. Həmçinin də bu 4. Əlavə olaraq, bax, buradakı 5 həm sətrində bir dənədir, həm sütununda bir dənədir, qorunur. Buradakı 5 sətrində də bir dənədir, sütununda da. Buradakı 5 sətrində də bir dənədir, sütununda da. Buradakı 4 sətrində də bir dənədir, sütununda da. Bax, buradakı 3 sətrində də bir dənədir, sütununda da. Baxıram, başqa nə var, nə var, nə var. Baba, bu 1 sətrində də bir dənədir, sütununda da. Bu 2 sətrində də bir dənədir,
sütununda da bunları qorudum. Bəs mən başqa nə edə bilərəm? Necə işləyə bilərəm? İndi mən bunları yoxlamana aparacağam. Çünki burada mənim qoruduqlarımın sətir və ya sütununda başqa təkrarı yoxdur deyə mən avtomatik şəkildə deyə bilmirəm ki, konkret hansı silinir. Gəlin qayda 3-ə əsasən yoxlamalarımızı aparaq. Bax, başlayıram buradakı birdən, yandırıb söndürdüyüm. Bax, o buradakı. Baxıram ki, bunun yanındakı bir sütununda bir dənədir. Sətrində isə təkrarı bu yaratdı. Buradakı bir sətrində bir dənədir. Sütununda təkrarı bu yaratdı. 70% ehtimal demişdim. Gəlin başlayaq bu birdən. Sildim. Bax, yazırsınız. Silinən xana, silinmiş xana, qaralanmış xana adlanır. Silinən xana, qaralanmış xana adlanır. Qorunan xana isə qaralanmamış xana adlanır. Silinən xana qaralanmış, qorunan xana qaralanmamış adlanır. Mən deyək ki, bu biri sildim. Bu ehtimalla. Qayda 2. Hər hansısa bir xana. Bax dedim ha. Xana dedim, sonra da izah elədim ki, hərf və ya rəqəmdir. Yəni ki, silindiyi zaman dörd bir tərəfi qorunur. Bax, bunu silmişəm. Bunun sol tərəfi yoxdur ki. Yox. Deməli, yuxarı, sağ bunlar qorunacaq. İndi mən baxaram nəyə? Mən biri qorudum. 2-ni qorudum. Bu 2-ni qorudum. Baxıram ki, sətirində başqa 2 var. Mən bunu qorumuşamsa, bunu əsla silə bilmərəm. Bunun təkrarı nədir? Bir də bu. Sildim. Silinənin dörd bir tərəfi qorundu. Əla. İndi mən gəldim nəyə? Baxıram, başqa mənim nəyim var silməyə? Görürəm ki, hələ ki oxşar yoxdur. İndi baxıram buradakı dördlərə. Bu 4 sətrində bircə dənədir. Sütununda təkrarı bu yaratdı. Bu 4 sütununda bircə dənədir. Sətrində təkrarı bu 4 yaratdı. Dedik ki, sətirdə və ya sütunda tək təkrarı yaradan rəqəm 70% ehtimalla silinir. Sildim. Ətrafını qorudum. Mən indi baxıram. Bu 4-üm artıq sətirdə də sütunda da bir dənə qalmışdı. Qorudum. Bu birim sətirdə sütunda bir dənə qalıb. Qorudum. İndi bax, bu 2-ni qorumuşam. Baxıram, bunun sətirində və ya sütununda təkrarı varsa siləcəm. Baxıram ki, sətrində də təkrarı var, sütununda da təkrarı var. Bir də təkrar. Silinənin dörd bir tərəfi qorunur. Mən bu 3-ü qorudum. Bu 3-ün təkrarı varmı sütunda? Var. Sildim. Ətrafını qorudum. Və mənə nə yazdı? Təbriklər. Getdik. Sürətləndirilmiş versiyada bir daha təkrar. Hər bir sualdan 4 sual, yəni hər bir mövzudan 4 sual işləyəcəm. Sırayla mövzu keçəcəm, qaydalarını da deyəcəm. İndi qayda 1. Sətirdə, sütunda 2 eyni rəqəm, 2 eyni hərf arasında olan rəqəm və ya hərf qorunur. 2 dənə 2-nin arasında 5 var. Qorudum. 2 dənə 4-ün arasında 2 var. Qorudum. Sonra baxaram görüm nə var, nə yox. Baxın. Mənim gözümə çatmır. Görəniniz varsa deyə bilər. Başqa varmı? Mən görmürəm. Sonra nə dedim? Dedim bunları qorumusunuz. Gedin sətirdə sütunda tək olanları qoruyun. 3. Sətrində də bircə dənədir. Sütununda da bircə dənədir. Bu 1. Sətrində də bir dənədir. Sütununda da bir dənədir. Bu 3. Sətrində də bir dənədir. Sütununda da bir dənədir. Bu 1. Sətrində də bir dənədir. Sütununda da bir dənədir. Bu 3. Sətrində də bir dənədir. Sütununda da bir dənədir. İndi gəldik niyə? Başqa heç nə qalmadı ki. Yox. Bax, mən bu 2-ni qorumuşam.
Bunun sətrində təkrarı var. Təkrar silindi. Silinmiş xana qaralanmış xana adlanır. Ətrafı qorundu. Rəmziyə nəsə sözüm var. De. Həməm orada 4-ü deyəcəydim ki, o da sətirdə də, sütunda da bir dənədir. Hansı 4? Deyilə Bu. 3 üstündə indi ağartdınız. Bax. Bax bu 2-ni sildin, qorudun bunu. İndi baxırsan, bax burada 4-ü qorumusan. Sətrində təkrarı var. Sildin, ətrafını qorudun. Bu 2 qorundu, 2 silindi. Bu 2 silindi, bu 2 qorundu. İndi qayda 4. Bayaq qayda 4-ü görmür. Hər hansısa bir xana qorunduğu zaman onun istənilən tərəfləri silinmiş belə olsa, ona bir dənə çıxış yolu qoymalısınız. Bu 5-i silsöz nə olur? Baxın yol bağlandı. Rəngi dəyişdi. Yol bağlandı. Yəni ki, bu yol nə işə yarayır? Yadıma salın. İzahımı verəcəm. Yəni bu 5-i silmək olmaz. Çünki sildiyin zaman yolu bağlayır. Bunu qoruyarsın. Bu 5 qorundusa, buradakı 5 silinir. İndi burada 5-i qorumusan, sətrindəki təkrar silindi. Ətrafı qorundu. Burada 2. Sətirdə sütunda bir dənə qalır. Qoru. Bax, 1 qorunub, 1 qorunub. Təkrarı hansıdır bu? Silindi. Bax, buradan 4 qorunub. Bunun yanındakini silib üstündəkini qoruyacaqsın. Təbriklər. İndi mən nə dedim? Dedim yadıma salın. Sizə niyə görə yolu bağlamamağı deyəcəm. Qələmin rəngini elədim qırmızı. Bax, mən bu birdən buradakı birə gəlmək istəyirəm. Nə edəcəm? Bax. Gəldim. Mən indi istəyirəm ki, mən bu 3-ü silsəydim, bax bu 5-i silsəydiniz nə olacaqdı? Bu elə bilin ki, şahmatdakı fiqurlar kimi gəlir. Yəni çarpaz gələ bilmir. Düz. Bunu çarpaz belə apara bilməzsən. Düz gəlməliydin. O 5-i silsəydin, bu birdən bu birə gəlmək olmazdı. Bax, məsələn, mən istəyirəm ki, bu 5-dən bu 5-ə gedim. Gedə biləm polunu. Ona görə də biz yolu silməməliyik. Yəni ki, yolu bağlamamalıyıq, belə deyim. İndi bir dənə də yetori işləyək. Xüsusi qeyd var. Xüsusi qeyd. Onu mütləq şəkildə deyəcəm. Sadəcə mən burada həmin qeydə aid misal görməmişəm. Ona görə o qeydi deməmişəm. İndi gəldik bu 3-cü misala. Hər rəqəmdən 3 dənə qalmalıdır. Xeyr. Xeyr, qardaş, xeyr. Burada elə bir qayda yoxdur. Ola bilər ki, məsələn, deyək ki, 1 var. 1 ümumiyyətlə cədvəlin içində olmaya bilər. Hər tərəfdən silinər, qalmaz cədvəlin içində. İndi gəldik niyə? Qayda 1. Sətirdə sütunda 2 eyni hərf, 2 eyni rəqəm arasındakı qorunur. 4-ü qorudun. 4-ü demək, 1-i qorudun. Super. İndi baxıram niyə? Mən dediyim xüsusi qeyd bunda var. Hazırlaşın, yazacaqsınız. İndi baxaq, 2 eyni hərf, 2 eyni rəqəm arası. 5-lərin arasında 2 var. Sonra. Uşaqlar, görürsünüzsə, mənim gözümdən yayına bilər. Açıb səsi deyə bilərsiniz. 2 dənə Yəni 2-nin arasında 1. Sütunda 4-ün arasında 2 var. Sütun 2 üzrə dənə baxanda. sütunda 2 dənə 4-ün arasında 2 var. Bax bu. Orada hə. Ay, sağ ol. Aferin sizə. İndi xüsusi qeyd nədir? Yazırsınız. İstər sətirdə, istər sütunda, istər sətirdə, istər sütunda. Eyni rəqəm və ya hərfdən, eyni rəqəm və ya hərfdən, eyni rəqəm və ya hərfdən 3 ədəd olmuş olarsa, 3 ədəd olmuş olarsa və bunlardan ikisi bitişik və bunlardan ikisi bitişik, biri ayrı yazılmış olarsa, bunlardan ikisi bitişik,
Biri ayrı yazılmış olarsa, ayrı yazılan %100 silinir. Ayrı yazılan, ister mütləq şəkildə yazın, ister %100 yazın, silinir. Yazdınız? İkinci sətrə baxın. Bax, 3 dənə 1 var. İkisi bitişik, biri ayrı yazılır. Ayrı yazılan avtomatik şəkildə silinir. Sorğulamırsınız. İkisi bitişik, biri ayrıdsa avtomatik silgəc. Bitişik 2 dənə olmalıdır, bir dənə ayrı. Sildim. Super. Necə müəllim? Bax, ikinci sətrə bax. 2 3 dənə 1 var sətirdə. Düzdür? İkisi bitişikdir, bir dənəsi ayrı. Əgər ikisi bitişik, bir ayrı gördünsə, get mütləq şəkildə ayrını sil. Qarala. Başa düşdün? Bəli, müəllim. Bax, indi bu biri qorumusan. Daha gedib sətirdə sütunda təkrar axtarmıram. Bir dənə olanı axtarmıram. Mən bu biri qorumuşam. Baxıram sütununda 2 dənə 1 var. Bunu qorumuşamsa, hər ikisi silinir. Çünki sətirdə sütunda təkrar ola bilməz. Və silinənləri Ya ağartmırıq. nəyi? Yanların qara dediyi olanda yanların qorumaya alırıq Ailə axı. elə, onu deyəcəkdim də ana. Bax, bu ikisini sildik. Silinənlərin dörd bir tərəfi qorunmaya alınır. Qorumaya aldıq. İndi, deməli yoldaşlar, bax, mən buradan baxıram ki, görüm başqa nə edəcəm. Bax, burada Müəllim, bunu orada da eləmişdim. 3, 5, 5 qorunmaya almalı. Beşi qorumaya İnşallah bir dəqiqə gözləyin. alırıq. Bax, bu 5-i neynə? Bu 1-i neynədik? Sildik. Ətrafı qorunur. Bax, burada 2-ni qorumuşduq da, yanındakı 2 silinir. Mən buradakı 4-ü silə bilərəmmi? Bax, bu yandırıb söndürdüyümü. Qayda 4-ə əsasən mən bunu silsəm nə olur? 5-in yolu bağlanır. Bax, 5-in yolu bağlanır mən bunu silsəm. Ona görə bu 4-ü silmərəm. Bu 4-ü silməyəcəmsə, bunun sətrində, sütununda təkrarı varsa, silinir. Silinənlərin 4 bir tərəfi qorunur. Əgər, indi bir şey fikir verək. Bu 3 yandırıb söndürdüyüm. Sətirdə sütunlu onsuz bir dənədir. Avtomatik qorunacaq. Amma, bax, belə deyim sizə. Başqa bir dənə 3 olmuş olsaydı, 4-ün yerində, 4-ün yox da, başqa bir yerdə 3 olmuş olsaydı. Mən bu 3-ü həm də niyə görə silə bilməzdim? Silsəm, görün, bax, buradakılarında yolu bağlanır. Buranın. Ona görə bu 3 avtomatik qorunur. Həmçinin buradakı 4 yolu bağlamamaq üçün qoruyuram. Bu 5-i qorumuşam. Buradakı 5 silinəcək. Ətrafı qorunacaq. Təbriklər. İndi sürətləndirilmiş şəkildə bir dənə işləyirəm. Sonra keçirəm növbəti oyuna. Sətirdə, sütunda eyni rəqəm, eyni hərf arasında olanları qoruyuram. 2 ilə 2-nin arasında 1. Sonra mənim gözümdən yayınıb. Varsa deyə bilərsiniz. 3 ilə 3-ün arasında 5 yuxarıdakı Aç. sətirdə. 5. Okey. Başqa. Başqa görürsünüzmü? Mən görmürəm. Əgər görmürəmsə, gedirəm sətirdə sütunda tək olanlara. Sətirdə sütunda tək olanlar 3. 5 var müəllim. 2, Sol, 5 var. 2 ilə 2-nin arasında. solda, yuxarıda. Ağac sözü 2 deyil. 2. 5 var. Bax, 3-ü qorudum. Sətirdə sütunda bir dənədir. 4-ü qorudum. Sətirdə sütunda bir dənədir. 1-i qorudum. Sətirdə sütunda bir dənədir. Sonra gəldim niyə? Baxıram. Bu 3 cütdür. Bu 4. Sətirdə sütunda bir dənədir. Sonra baxıram ki, daha sətirdə sütunda bir dənə olan məncə qalmadı. Bu 5-i qorumuşamsa, sağındakı 5 silinir. Ətrafı qorunur. Bu 2-ni qorumuşamsa, sətrindəki təkrarı silinir. Ətrafı qorunur. 3. Bu 3-ü silmiş olsam, 2-nin yolu bağlanır. Ona görə bu 3 qorunur. Sətrində, sütununda təkrarları silinir. Silinənlərin 4 bir tərəfi qorunur. Bu 2-ni silmiş olsam, 5-in yolu bağlanır. Ona görə qoruyuram. Qoruduğuma görə sətrində və ya sütununda təkrarı varsa, silirəm. Silinənlərin ətrafı qorunur.
Bu biri qorumuşamsa, yanındakı bir silinir. Ətraf 4 dənə sonsuz qorunur. Bu 5. Mən 5-i silmiş olsam, 4-ün də yolu bağlanır və bu qədər ədədin yolu bağlanır. Qoruyuram. Bu 4-ü qorumuşamsa, sətrində 4 var, silirəm. Hitori bu qədər. İndi mən Yapon oyunları mövzusundan böyük kiçik yeri bilən, yəni ki, böyük kiçik işarələrindən istifadə edəcəyimiz Futoshiki oyununa keçirəm. Futoshiki qaydaları çox bəsitdir. Nədir? Bax, 4 xana, 4 sətr 4 sütundan ibarətdir. Deməli, bura yazılacaq ədədlər 1-dən 4-ə qədər olan ədədlərdir. 1, 2, 3, 4. Və burada əsas qayda nədir? Futoshiki-də əsas qayda budur ki, bax, böyük kiçik işarələrdən istifadə edirik də. Deməli, burada ən böyük rəqəm hansıdır? 4. 4 heç bir ədəddən kiçik deyil. Və qayda budur ki, Futoshiki-də kiçik işarəsi baxan xanaya, böyük ədədi, ən böyük ədədi yazma. Kiçik işarəsi baxan xanaya, ən böyük ədədi yazma. X-dadır. Burada ən balacası 1-dir deyə və 1 heç birindən böyük deyil deyə, böyük işarəsinin baxdığı xanaya ən balaca ədədi yazma. Qayda budur. Okey. Baxıram niyə? Misalıma. Mənə nə dedim? Mən nə dedim? Dedim, kiçik işarəsi baxan xanaya 4 yazma. Bax, bu mişqanla görünür, yoxsa qələmə atsam? Görünürmü ox harada durub? Görünür. Bax, bu xanaya kiçik işarəsi baxır. 4-ü yazmaram. Bu xanaya kiçik işarəsi baxır. 4-ü yazmaram. Bu xanaya bu tərəfdən də olsa kiçik işarəsi baxır. 4-ü yazmaram. Deməli, həmin sütun üçün 4-ün yeri buradır. İndi mən baxıram bu sütuna. Bax, nə üçün baxıram ki, böyük və ya kiçik. Bax, mənim bu sətrimdə 4 var. Mən bura 4 yazmaram. Burada kiçik işarəsi baxır. 4 yazmaram. Bu birincidəkində də kiçik işarəsi baxır. Aşağıdan yuxarıda olsa. 4 yazmaram. 4-ün yeri artıq buradır. Müəllim, birinci 4-ü və ora niyə yazdınız? Çünki kiçik işarəsi baxmayandır. Bax, 3-cü sütuna bax. Bax, birinci xanasında 3-cü sütunun kiçik işarəsi baxır, 4 yaza bilmərəm. İkinci xanasına kiçik işarəsi baxır, 4 yaza bilmərəm. Üçüncü xanasına soldan sağa doğru kiçik işarəsi baxır, 4 yaza bilmərəm. Deməli, 4 sütunu üçün burada qeyd olunur. Və 4-cü sütunu üçün isə son sətrində 4 var. 4 yaza bilməzsən. Ondan yuxarı kiçik işarəsi baxır, 4 yaza bilməzsən. Birinci xanasına aşağıdan yuxarı kiçik işarəsi baxır, 4 yaza bilməzsən. Deməli, 4-ün yeri bu ikinci olur. Gəldin indi nəyə? Bax, birinci sütuna. Bu sətirdə 4 var. 4 yazma. Bundan yuxarıdakı sətirdə kiçik işarəsi baxır bu xanaya. 4 yazmazsan. Bundan yuxarıdakı sətirdə 4 var. 4 yazmazsan, 4-ün yeri bura. Və sətir sütun təkrarı olmamaq üçün növbəti 4-ün harda olacaq? Nə bu sətrə yaza bilməzsən, nə sütuna. Nə bura yaza bilməzsən, nə bura. Nə bura, nə bura. Yəni 4-cü nə bura, nə bura eləməkdənsə diqqətlə fikir versəz, sətir sütun təkrarı olmayan xanaya yazılacaq. İndi gəldik 1-in yazılmağına. Biz dedik ki, böyük işarəsi baxan yerə 1 yazılır. Okey, mən razı. Bax, bu birinci sətirdə bura böyük işarəsi baxır. Mən bura 1 yazmaram. Bax, bu sonuncu xanasına da böyük işarəsi baxır. 1 yazmaram. 1-in yeri İndi gəldim nəyə? 1-i yazdım ora. Super. Mən düşünərəm ki, növbəti
sətirlərimdə və ya sütunlarımda biri harda istifadə etməliyəm? Baxıram. Görək necə yazacağam. Bax, yazmışam 4 dənə 4-ümü. Birlərim yazılmalı. Mən bunu necə yazaram? Okay. İndi burada ehtimalları mı düşünək, yoxsa işləyəkmi? Gəlin birinci ehtimalları düşünək. Birinci sətrə yazılacaq 3 və 2. Düzdürmü? Bax, istənilən yerə yaza bilərəm. Bura 3 yazsam, 3-dən kiçik 1 də ola bilər, 2 də ola bilər. Burada 3 yaza bilərəm, 4-dən kiçikdir çünki. İndi maraqlısı bilirsiniz nə? Bax, mən bura 3 yazmış olsam, bura düşür 2. 2-dən böyük nə var? 2-dən kiçik nə var? 1. Bura çatmır 3. Onda baxıram bu xanalara. Bura böyük işarəsi yazılıb. Mən bura 1 yazmaram. 2. 2-dən kiçik 1 olar. Bura düşər 3. Bura gəlir 2. Ödəmək üçün. Bura 1. Sütunda çatışmayan və ya sətirdə çatışmayan. İndi bura nə yazaram? 2. Bura içində qalar 3. Təbriklər. Düzdür, burada az idi, ehtimalla işlədik. İndi gəlin, baxaq buna. Görək, burada nə deyir? Bax, uşaqlar, ikinci sətirdən başlayıram. Niyə? Çünki 3 xanaya böyük işarəsi baxır. Böyük işarəsi baxan yerə mən 1 yaza bilmirəm. Birimin yeri birincidir. Və sonra mən dedim ki, kiçik işarəsi baxan yerə 4 yaza bilmirəm. Birinci sətirində bura kiçik işarəsi baxır, 4 yaza bilməzsən. Bura kiçik işarəsi baxır, 4 yaza bilməzsən. 4-ün yeri bura. Sonra gəldik niyə? Baxıram ki, hara, nə yaza bilərəm. Bax, mən bu sütun üçün, ikinci sütun üçün, ikinci xanaya 4 yaza bilmirəm. Niyə? 4-ümüz var həmin sütunda. Sonuncu sütunun ikinci xanasına da 4 yaza bilmirəm. Kiçik işarəsi baxır. 4-ümün yeri düşür bura. İndi gəldim niyə? Maraqlıdır. Yazılacaq ədədləri biraz gözdən keçirdək. Baxıram ki, mən hara nə yazmalıyam? Bax, böyük işarəsi baxan yerə 1-i yaza bilmərik. Okay. Kiçik işarəsi baxan yerə. Allah. İndi mənə maraqlıdır ki, mən buralara nə yazım ki, mənim misalım ödəsin? Bax, görək nə edəcəyik? Bax, dedik kiçik işarəsi baxan yerə onsuz 4 yazılmır. Həmçinin, bax, alt sətirdə. Bura 4 yaza bilməzsən, bura 4 yaza bilməzsən, bura və bura. Deməli, bu xanalarda hər hansısa birində 4 ola bilər. Bəs mən bunu necə eləyəcəm? 4-dən kiçik 2 götürmüş olsam, 4-dən kiçik 3-ü götürsəm, 3-dən böyük heç nə yox. Deməli, 3 burada olacaq. 3 burada olacaq. 1-i yazaram bura. Bura nə çatışmır? 1. Allah. İndi 1 kiçikdir. Allah. Super tapdıq. İndi mən buralara nə yazmalıyım? Aha. Mən bura 2 yazsam, 2-dən böyük 1 düşür. Alınmır. Yox, 2-dən kiçik 1 düşür. Yəni, bura 2 yazmış olsam, bura gərək 1 yazım. 1 var. Ona görə 3 yazaram. Bura 2. Bura nə çatışmır? 2. 2-dən böyük nə var? 4 var. Bu yanda yazaram 3-ü. Yazsam nə olur? 3 aşağı düşür. Aşağıda 3 var. Deməli, 3 burada olmalıydı. 4 burada. Bura çatışmayacaq. 4. Bura 2. Bura 1. Bir dənə də sürətlənmiş versiyada keçirəm üstündən. Diqqətlə qulaq asın. Kiçik işarəsi, bax 3-cü sətirdən başlayıram. Kiçik işarəsi baxan xanalara 4 yazmıram. Həmin sətrin 4-ü buradadır. Həmin sətrə 2 və 1 çatışmır. 2 böyükdür 1-dən. Əladır. İndi mən nə dedim? Böyük işarəsi baxan xanalara 1 yazılmır. Deməli, 1-in yeri buradır. Super. İndi bu sətirdə sonuncu xanaya 1 yaza bilmirəm. 1 var. Böyük işarəsi baxan xanaya 1 yaza bilmirəm. Deməli, sonuncu sütunun biri ən altdadır. 3 dənə birim var. 4-cü birim sətir sütun təkrarı olmasın deyə bu xanaya yazılır. Çünki digərlərindən toqquşmasın sətirdə sütunda. Super. İndi
Davam edirik. Necə? Bax, mən xanalara elə bir tərzdə müraciət eləməliyəm ki, tez bazar tapım. Bura nə çatmır son sütuna? 3 böyükdür 2. Burada 3 var. Deməli 2-dən böyük 4'tür. Aşağıda 3'tür. Bura 2 çatışmır. Aşağı 4 ilə 2. Burada 2 var deyə 4. 2 düşür bura. Bura 3 və 4. 5 dəqiqəlik fasilədən sonra to be John. Keçirik nəyə? Keçirik göydələnlərə. Müəllim, Bəli, mənim imtahanda da düşür bunlar. bəli. Çox qarışıq deyə. Bunların asobun yavaş-yavaş izahları var ha. Rəmziyə. Onları yavaş-yavaş izahın. Bir daha atacağım qrupa. Bir daha baxarsınız. Okay? Linkini də atacağım. Linkdə girib işləyərsiniz yavaş-yavaş. Yaxşı? Yaxşı, müəllim. Allah. İndi nə deyirik? To be John. Gəldik göydələnlərə. Video qeydiyyatımız gedir. Gedir. Göydələnlər. Deməli yoldaşlar. Bax, göydələnləri başa salanda hər bir zaman çəkdiyim bir insanımız var. Bax, nədir o? Bax, bu adam bir memardır. Xaricdən gəlib, saçları uzundur, memardır. Buna iş tapşırıblar. Deyiblər ki, 4 dənə bina tik. Sırayla 4 binanı tikməlisən. 1 mərtəbəli bina, 2 mərtəbəli bina, 3 mərtəbəli bina və 4 mərtəbəli bina tikəcək bu adam. 4 mərtəbə. İndi burada boz xanaların içində göstərilmiş olan ədədlər bu adamın təsəvvüründə neçə binanı görə biləcəyini göstərir. Təsəvvüründə neçə binanı görə biləcəyini göstərir. Yəni ki, boz xana nədir? Görüş bucağı. Bu da adam sıranan binalarını tikir. Bu adam təsəvvüründə tutsa ki, bir bina görməliyəm. Mən bu binaları elə bir cərgələn tikəcəm ki, cəmi bir dənəsini görəcəm. Və bu adam düz qabağında hansı binanı tikər ki, digərləri görünməz, sadəcə bir dənə bina görünmüş olar. Hə? Birinci qabağına bu 4 mərtəbəni tiksə, 4 mərtəbə. 4 mərtəbə hər birindən hündür olduğu üçün 4 mərtəbədən sonra tikiləcək heç bir bina görünməyəcək. Deməli, qayda nədir? Bax, qayda. 3 dənə qaydası var. Salam əleyküm, axşam salam. Aleyküm salam, saxalar. Boz xananın içərisində, bax, birinci qaydası budur. Boz xananın içərisində 1 gördün, qabağında mütləq şəkildə 4 yaz. Çünki bu adamın təsəvvüründə deyir ki, mən bircə dənə bina görəcəm. Bunun qabağına 4 mərtəbəni tiksəm, 4 mərtəbənin dalıyca niyə tiksəm, görməyəcək. Yəni, buna da belə demək olar ki, yoldaşlar, məsələn, mən 2 mərtəbəli bir, belə deyək də, dövlət evində yaşayıram, bina evində yaşayıram. 2 mərtəbəli bina. Bizim evin yanında 5 mərtəbə var. 5 mərtəbənin arxasında da dükan var. Mən 5 mərtəbənin düz qabağında, blokun ağzında dursam, arxadakı 1 mərtəbəli dükanı görə bilməyəcəm. Amma gedib 1 mərtəbəli dükanın qabağında dayansam, başımı biraz yuxarı qaldırsam, 5 mərtəbə ondan hündürdür deyə 5 mərtəbə görünəcək. Bu da eyni prinsiplə. Dedik ki, boz xananın içində 1 gördünsə, qabağına 4 yaz. Və yadınızda saxlayın ki, bütün yapın oyunlarında sətirdə, sütunda təkrar ola bilməz. Birdən bu adam beynində düşünür ki, mən 4 binanın 4'ünü də görürəm. Bu onda binaları necə tikmiş olur? Bax, yuxarıda qeyd etdiyim kimi, birinci 1 mərtəbəlini tikər, sonra 2 mərtəbəlini, 3 mərtəbəlini, 4 mərtəbəlini. Çünki buna baxın, 1-dən hündür 2 var, görünür. 2-dən hündür 3 var, görünür. 3-dən hündür 4 var, görünür. Yəni ki, bu qaydanın. Deməli, mən qayda 2 olaraq nə deyəcəm? Bozun içində 4 görsəm, qarşısına 1, 2, 3, 4 yazacağım. Qayda 3 nədir? Bu adam təsəvvüründə birdən
Dedi ki, mən 3 dənə bina görmək istəyirəm. 3 dənə bina görmək istəyirəm. Bunun qabağına mən birdən-birə 3 mərtəbəlini tikə bilmərəm. Niyə? Niyə tikə bilmirəm? Çünki bu 3 mərtəbəlidən sadəcə bircə dənə bina böyükdür. 4 mərtəbəli. Bu 3-ü görə bilər. Okay. Bu deməli bir dənə bina bu 3-ü görəcək. Bir də bundan hündür olan, məsəl üçün 4-ü bura qoysam, məsəl üçün ha, mütləq şəkildə burada olası deyil. Bir də 4-ü görəcək. Ümumi 2 dənə bina görmüş olur. Amma bu 3 istəyirdi. Deməli mən 3-ün qabağına, yəni 3 dənə görmək istəyirsə, 3-ün qarşısına 3 yazsam, qayda pozulur. Onu biz deyirik ki, qayda 3 olaraq. Bozun içində 3 gördünsə, qarşısına 3 yazma. X. 3x. 3 yazma. Getdik. Həll etməyə. Qayda 1. 1 gördünsə, qarşısına mütləqdir ki, 4 yazırsan. Bozun içində 1 gördün, qabağına 4 yazırsan. Dördüvün yeri haradır? Sətir, sütun kəsişməsi olmasın deyə bura. Bax, sətir, sütun kəsişməsi olmasın deyə qoyduq bura. Dedik ki, 3-ün qarşısına 3 yaza bilməzsən. Bax, birinci sütuna baxın. Burada 3 var. 3'ü yazan mənəm. Birinci xanada da 3 var. 3 yazan mənəm. Sütun üçün 3'ün yeri burada. İndi gəldim son sütuna. 3'ün qarşısına 3 yaza bilmərəm. Deməli birinci xanaya, baba bu 2'nin altına yazılır 3. İndi gəldik nə? Qeyd. Boz xananın içərisində yazırsınız. Boz xananın içərisində 3 varsa, qarşı xanalarda son 2 xana 4 və 3 kimi qeyd olunubsa, boz xananın içində 3 varsa, qarşı xanalardan son ikisi 4 və 3 kimi qeyd olunubsa, 4 və 3 kimi qeyd olunursa, 3'ün qarşısından 1 sonra 2 yazılır. Çünki niyə? Bax, bu adam 3-cü sırada 4 mərtəbəlini görüb. 4 mərtəbəli. 1, 2, 3, 4. Arxasında 3 mərtəbəlini görüb. Bu da deyir ki, mən 3 dənə bina görmək istəyirəm. Mən onda bunun qabağına gərək 1 mərtəbəli tikeyim, sonra 2 mərtəbəli tikeyim. Nə olacaq? 1 mərtəbəlini gördü, 2'ni gördü, 4'ü gördü. 3 dənə binanı gördü də. Okey. Bunu dedik. Qeydimizi də yazdırdım. Sonra Müəllim, devam edelim. zəhmət olmasa bir də qeydi izah eləyə bilərsiniz? Bax, boz xananın içərisində 3 gördünsə, qarşısında duran xanaların son ikisi 4, 3 kimi qeyd olunubsa, 4, 3. Yəni 3'dən baxan istiqamətdə. Bax, 3 necə baxır? Üzü sola. Üzü sola. Düzdür? Üzü sola. Boz xananın içində 3 durubsa, qarşı xanalarından son 2 dənəsi 4, sonra 3 qeyd olunubsa, 3'ün qarşısından 1, sonra 2 yazılır. Okey? Bəli, müəllim. Aha. İndi mən nə edəcəm? Birinci pozum bu. Bax, bunu yazdıq. Super. Sütununda nə çatışmır? 2 çatışmır. Allah. Bax, boz xananın içində yandırıb söndürürəm. Neçədir? 4. Boz xananın içində 4 gördümsə, qabağından 1, 2, 3, 4 yazılır. İndi sətrimdə nə çatışmır? 1. Mənim bu sətrimlə baxıram. Bu sətri deyin görün mən necə yazacağam. 3'ün 1, 2. qarşısında son 2 dənəsi 4, 3 kimi qeyd olunubsa, 1 və 2 kimi yazılır. Demək, 1 sonra 2. Sütunumda 3 yoxdur, sətrimdə 2. Təbriklər. Getdik. Boz xananın içərisində 1 gördün, qarşısına 4 yaz. 4-cü dördüvün yeri sətir sütun kəsişməsi olmasın deyə bura düşəcək. Sətirdə sütunda kəsişmə olmasın deyə. Boz xananın içində 4 gördünsə, qarşısına 1, 2,
3, 4 yazırsan. Birinci sətrə bax. Üçlərin qarşısına 3 yazmaq olmur. Birinci sətirdə 3-ün yeri buradadır. Üçüncü sətrə bax. 3-ün qarşısına 3 yazmaq olmur. 3-ün yeri buradır. Sonra baxıram niyə? Bax, uşaqlar, bir dənə də qeyd. Qeyd. Qeyd var ha, o bayaq yazdığımız. Onun arxasıca yazın. Bozxananın içərisində 3 olarsa, qarşısında duran xanaların son 2 dənəsi 3, 4 kimi qeyd olunubsa, 3, 4 kimi qeyd olunubsa, 3-ün qarşısından 2, 1 yazırıq. Bozxananın içində 3 varsa, qarşısında duran xanaların son 2 dənəsi 3 və 4 kimidirsə, qarşısına 2, 1 yazır. Sətrimdə 1 çatışmır, sətrimdə 2 çatışmır, 3-cü sütunda neçə çatışmır? 3, 4-cü sətirdə 2, 3-cü sətirdə 1. Ən sadəsi göydələnlərdir yapılır. Bozxana içərisində 1 gördüm. Bəli. Ama Nə? yarımçıq qaldı mı? Bozxanada 3 olarsa Bozxananın qarşısında duran xana. son 2 dənəsi. Son 2 dənəsi. 3, 4 kimi qeyd olunubsa, son 2 dənəsi 3, 4 kimi qeyd olunubsa, 3-ün qarşısından 2, 1 yazırsan. 4, 3 olanda nə edirdin? 1, 2 yazırdın. 3, 4 olanda 2, 1 yazırsan. Bozun içində 1 gördün, Hə. qabağından 4'ü yaz geçsin. 4-cü 4'ün yeri. Sətir sütun kəsişməyən xanası. Bir də bura. Bozxananın içində 4 gördün. Qabağından 1, 2, 3, 4. Bax, indi nəyə fikir verirsən? Sonuncu sütun. Bozxananın içində 3 var. Qabağından 3 yaza bilmirsənsə, son sütunda 3-ün yeri buradır. Sətirində nə çatmır? 2. Düzdür? Süper. İndi gəldim. Nəyə? Baxıram ki, hə? Necə? Mənim 4 3-sə 2 1 yazırıq, 3 4-düsə 1 2 yazırıq da. Elə düz başa düşdüm. 4 3-düsə 1 2 yazırsan, 3 4-düsə 2 1 yazırsan. 4 qabağı gələndə 1 qabağı gedir. 4 arxaya keçəndə 1 arxaya keçir 2-dən. Başa düşdün? Müəllim 3 4 olanda 3-ə yaxın 1, sonra 2 gəlir də. 3-ə ən yaxın 1, Ha. sonra 2 gəlir. 3-dür bu. 4 3 Bax, bozun olanda içində 3. 4-ə ən Qulaq as. yaxın. Ay Zərifə, qulaq as. Bozun içində 3. Hı Bu formada çəkilib, düzdür? Hər bir tərəfdə. 4 dənə xana verilir. Əgər 4 3 yazılıbsa, bu 1 2 qeyd olunur. Bozun içində deyək ki 3. Qarşısında 4 dənə xana var. 3 4 yazılıbsa, bu olur 2 1. Başa düşdün? Bəli, sağ ol. Okay. 1 2 İndi bir də yaz. indi davam eləyək bunu 2 bitirməyə. Bax, mənə nə deyir? 3'ü buraya yaza bilərəm, bir fikirləşək. Yox, sütunda 3'üm var. Nə yazılmalıdır? Bu sütuna, son sütuna nə yazılmalıdır? Son sütuna müəllim 1 yazılır da. Yox, 2 qulaq as. 1 yazılacaq. Yox, son sütuna nə 2 yazılmalıdır? 2 qabağında ola bilməz deyə 2-ni Bənzər. çıxarsa. Qulaq asında 1-dən 2 yazılmalıdır. 1-dən 2. Bu adam Bir indi yuxarı, təsəvvüründə qulaq asın. Təsəvvüründə 2 tutub. 2 dənə bina görəcək. 4-cünü çəkib 3-cü sırada. Belə. Arxasında tikib 3 mərtəbəli. Deyir, mən 2 dənə bina görmək istəyirəm. Mən bunun qabağına 1, sonra 2 tiksəm. Bu neçə dənə bina görəcək? 1-i görəcək, Bina 2-yi görəcək, görəcək, bəli. 4-ü görəcək. 3 dənə Bəli. görəcək. Amma mən bunun qabağına 2-ni tiksəm, sonra 1-i tiksəm. Bu 2-ni görəcək. 1 balacadır deyə 2 görünməyəcək. Bir də 4-ü görəcək. Bəli. Ay sağ ol. Deməli, mən indi orada nə edəcəm? Son sütunda. Birinci xanaya yazacağam 2, bir də 1. Çünki 2-ni görmüş olur, 4-ü görmüş olur. Digərləri, o əvvəl gələnlər böyükdür deyə arxasında gizlənir. İndi gəldim nəyə? Mənə nə deyir?
Mənə deyir ki, baxıram. Bu yandan deyir 3 dənə bina görürəm. Hər cür versiyada qura bilərəm. Amma indi görün necə etmiş olacaq. Bax, bu üçləri görürsüz. Bu 30% ehtimalda olsa 30%. 2 3-ün kəsişməsi var ha. Bax görürsüz bunları. Yandırıb söndürürəm. Bunların kəsişməsində 30% ehtimalla 3 yazılır. Yəni hər zaman doğru deyil ha. 30%. 3. Bax 2 3-ün kəsişməsində 50% götürək. Yazıla da bilər, yazılmayacaq. 30% lap öldürməyək də. 3-ü yazaram bura. Yuxarı nə düşər? 1. Sətirmə nə çatmır? 3. Sətirmə nə çatmır? 2. Sonra nə çatmır bura? 1. 1. Nə yazıldı? Təbriklər. Bir dənə də işləyirəm. Deməli, boz xananın içərisində 1 gördümsə, 4-ü göndərirəm. Bozun içində 4 gördümsə, 1, 2, 3, 4 yazıram. Bozun içində 3 gördümsə, qarşısına 3 yazmıram. Birinci sətrin 3-ü bura olur. Birinci sütunsun. Bozun içində 3 gördümsə, 3-ümün yeri ən sonuncu olur. Sətir sütun kəsişməsi olmasın deyə 4-cü üçün düşür bura. Gəldik maraqlı bir yerə. Sonuncu sütunumda çatışmır 2. Üçüncü sütunumda çatışmır 1. Gəldim bu yandırıb söndürdüyüm 3-ə. Mən nə yazacağım qarşısına? Yuxarıda 2 dənə yazmışam. Nə yazacağım qarşısına? Son 2 dənəsi 3 4-dür. 3 4-dür. 2 1 Bir müəllim. iki yazın. Yox, 3 4-dür. 3 4-dür. 2 1. Bir 2 1 iki bəli. yazın. 1 2 yuxarıdadır. Zərifə yuxarıdadır. Bax, qeyd eləmişəm axı. Sonu 3 4 olanda 2 1 yazılır. Sonu 4 3 olanda 1 2 yazılır. Bax, bu birinci sətirə baxsın. Mən dedim. Hə? O tərəfdən yazacaqdınız. Onu nəzərdə tutub demişdim, amma düz çıxmadı. Səhv Yəni sağ tərəfdən, sol tərəfdən Hə, yox, eləsi demirlər. yazılmalı. 3-ün qabağından deyirik də biz necə yazılmalıdır. Bax, sonu 4 3-dürsə 1 2. Bu belə. İndi Müəllim belə keçdik. deyək də, əgər ortaya 4 düşürsə 2 1 olacaq, 3 düşürsə 1 2 olacaq da belə deyək. Yox. Atam, uşaqlar qarışdıra bilər. Nəyi? Hə, o da var. Bax. Bir dənə qələmi təzədən açsam. Bu 4-də sütunda orta nahiyədədir. Orta hissələrdədir. Düzdür? Bu Bəli. 4-də sətirdə orta nahiyədir. Sütunda orta nahiyədədir. Sütunda orta nahiyədədir. Hər biri. Onda 3 sözü yaddan çıxacaq. Əsas Tamam, 3-ə başa nəzər yetirməlisən. Keçdik 4-cü oyunumuza və 4-cü oyunumuzda bizə uşaqların hər zaman adını səhv deyir və gül kimi adı ola-ola adını gülməli səsləndirdikləri hansı oyundur? Kakuri. Kakuro. Uşaqlar çox zaman bunun adını səhv salıb bilirsiniz nə deyir? Kakuri. Kakurodur bu. Kakuro. İmtahanda, hər imtahanda düşür. Və bunun 5-in 5-ə olanı düşür. Bax bu formada düşür. İndi gəlin baxaq Kakuro nədir? Kakuronun qaydası var. Əməlli başlı bildiyiniz kimi nəzəri qaydası var. Qayda nədir? Sətirdə yazırsınız. Sətirdə, sütunda göstərilən ədədlər, sətirdə, sütunda göstərilən ədədlər həmin sətir və sütun istiqamətində həmin sətir və sütun istiqamətində qarşısındakı duran xanaların cəmini ifadə edir. Qarşısında duran xanaların cəmini ifadə edir. Yazdınız?
Yazdınızsa bir dənə hərdən yoxdan deyin. Bəli, bəli. Əla. İndi bax, belə bir qayda da deyirəm, yazın. Göstərilmiş xanaların içərisində, göstərilmiş xanaların içərisində yalnız 1-dən 9-a qədər olan ədədlər yazılır. Yalnız 1-dən 9-a qədər olan ədədlər yazılır. Sıfır və ya 9-dan böyük ədəd əsla yazıla bilməz. Əgər şərtdə verilməyibsə də mötərizədə yazarsın. Şərtdə bir də gördünüz dedi ki, 10 yaza bilərsin. Ola bilər. Amma şərtdə verilməyibsə heç vaxt işlətmə. 9-dan böyük işlətmə. Yazdınız o dediyimi də. 0 və ya 10 əsla şərtdə verilməyibsə ola bilməz. Okey. Bunu da yazdıq. Və əsas hissəsi. Yoldaşlar, sətirdə sütunda təkrar ola bilər. Bilməz. Çünki mən nə dedim? Yapon oyunlarında sətirdə sütunda təkrar ola bilməz. Təkrar ola bilməz. Ayşə. İndi gəldik nəyə? Baxıram. Bax 6 yazılıb da burada, düzdür? Bu 6. Qarşısında 3 dənə xana var. 6 hansı 3 müxtəlif ədədin cəmidir? 1, 2, 3, 1 ola bilər. 1, 2, 3. Yox, indi özüm yazım. Bir də icazə verin, zəhmət olmasın. 1, 2, 3. Okey. 6, 1, 2, 3. Bura 1, 2, 3 yazılmalı. 6, 1, 2, 3. Sırayla yox ha. Ola bilər 3, 2, 1, 2, 3, 1, 2, 1, 3, 1, 3, 2. Bu formada yazıla bilər. Tələsməyin. İndi gəldim nəyə? 17. Hansı 2 müxtəlif ədədin cəmidir? 9 və 8-in. Mən 17-də 9-u aşağıda yazmış olsam, 9-dan 9 çıxdın, gərək bura düşər 0. Xanaya 0 yazmaq olmaz. Ona görə bura 8 yazaram. Bura yazdım 9. Çünki 9-dur, 2 xana istəyir. Sən 9-un qarşısına 9 yazsan, digər xanaya gərək 0 yazasan. O da mümkünsüzdür. Ona görə 17-ni 8 və 9 yazdım. Okey. İndi gəldin 9-dan 8-in çıxdın. Bax 8-in çıxdın. 8-in çıxdın. Nə qaldı? Bir dənəsi. İndi bu 6-nın üzü aşağı baxıram. 1 var. Nə yazılmalıdır bu xanalara? 2, Müəllim 3. 1 yox 2 3 olsa çox olur axı. İndi qulaq Elə as. deyil. İcazə ver. İcazə ver, izah edeyim. Boş ver. Buyurun. Müəllim. Üzr Ha? istəyirəm müəllim. Yox, əstəğfurullah, elə şey demək. Bax 17. 9, 8 yazdım. 9-dan 8-in çıxdın, 1 elədi. Bu 2 dənə xanaya ya 3 yazmalısan, ya 2. Əgər sən bura 3-ü yazmış olsun, 3 üstə gəl 9, 12. Gərək bura 0 yazasan. Bu mümkünsüzdür. Ona görə də sən 3-ü bura yazma. Və sütunsa 3-ün yeri hara qalır? Yuxarı. Deməli, mən bura 3 yaza bilmirəmsə, 2 düşər. Bura 3. 2 üstə gəl 9, 11. 1-i yazaram 12. İndi mən yenə də baxıram. 6-da nə yazılmalıdır? 2, 3. 3 var da burada. Bura niyə 3 yazım ki? 2 yazaram. Bura olar 3. Sonra bura nə yazaram? 12-dən 3 çıxdım. 9. Bura nə yazaram? 12-dən 2 üstə gəl 3. 5. 12-dən 5 çıxaram. 7. Okey. Getdik növbətiyə. Gəldik bura. İndi alternativimiz nədir? Diqqətlə fikir verin. Bax. Burada birinci ədədlərimizi təyin edək. 4. Hansı 2 müxtəlif ədədin cəmidir? 1, 3. 7. Hansı 2 müxtəlif ədədin 3 müxtəlif ədədin cəmidir? 1, 2, 4. Bunun cəmi. 24. Hansı 3 müxtəlif ədədin cəmidir? 9, 8, 7. 25. 9, 8, 7, 1. Bunları biləndən sonra mən deyərəm ki, qardaş, mən bu sətirmə 7-nin qabağına ya 1 yazmalıyam, ya 2, ya 4. Mən 13-ün qabağına 1 yazsam, aşağı 12 yazmalıyam. Olmaz. Mən bura 2 yazsam, 13-dən 2 çıxdım, 11 yazmalıyam bura. O da olmaz.
Deməli 1, 2, 4. Ay sağ ol. Bu sətirdə bir yazılmalıdır, ya 2 ya 4. Bu xana üçün nə qalıb? 4. 13-dən 4 dənəsin çıxdı. Neçə elədi? 9. Yerdə nə qaldı? 1 və 2. 25 üçün nə dedim? 9, 8, 7, 1. 2 demədim ki. Yox. Deməli, 1-ün sütun istiqamətində bu xanada olmalıdır. 2 ara düşəcək. Bura. Super. Bunu bildik. İndi gəldim nəyə? Baxıram. Yerdə nə qalıb? 8 nə? Neçə? 8 ilə neçə qalıb uşaqlar? 7. İstənilən xanasına yaza bilər. Amma indi mən hələ ki biraz ehtimalları dəyərləndirim. Necə ki ehtimalları? Bax, mən bura 1, baba 4 nədir? 3, 1. Yuxarı 3 yazıb, aşağı 1 yazmış olsam, 20-dən 1 çıxaram, nə qalmış olar? 19. 19 2 müxtəlif ədədin cəmi ola bilmir. Çünki 2 dənə boş xanam var. 2 müxtəlif ədədin maksimum cəmi 9 ilə 8 verəndə 17 eləyir. 17-dən böyük 2 xanaya heç nə yazılmır. İndi, deməli onda mən bura 3, 1 qoya bilmirəmsə tərsini eləyirəm. Yuxarı 1-i qoyuram, aşağı 3-ü. 20-dən çıxdım neçə? 3. 17. Necə yazılmalıdır? 9, 8. İndi mən bura 9-u qoymuş olsam. 9. Okey. Mən aşağı neçə yazmalıyım? 8 ilə 9 yazmalıydım. Mən bura 8 yazsam. 9 üstəgəl 8, 17, üstəgəl 2, 19. Pozulur. Aşağı 7 qoysam. 18 pozulur. 7 ilə 8-i yazdım. Hər iki ehtimalım. Pozuldusa, deməli burada 9-un işi yoxdur. Bura nə qoyarsan? 8. 8-i bura qoydunsa aşağıda 7, 8 yazılmalıydı. 8 qoya bilmirsən bura. 7. 7 üstə gəlinsin. 8. 15. 15 üstə gəl. Neçə? 2. 17. Boy. Yenə 1. Deməli burada da səhv elədik. Bəs biz nə edəcəyik? İndi gəlin baxaq. Bax, birinci düşünək. Biz bunu belə bu formada yazdıq. Düzdürmü? İndi mən nəyə hara qoyaram? Çıxdım 17. Okey. 9 və 8. 24, 9, 8, 7. Okey. İndi. Bir dəqiqə. Bəlkə mən 1 ilə 2-nin yerini səhv salmışam. Yox, 9, 8, 7. Elədi 24, 1. Okey, maraqlıdır. İndi görək bura nə yazacaq? 1 qoya bilmədik. Okey. Bura yazsaq 9. Bura yazsaq 8. Okey. 11. Neçə çatışmır? 11, 7 çatışmır. 7-ni heç cürə bundan almaq olmur. 8. Bura 9. 10, 18 çatışmır. 7, 1 ola bilməz. Buna da Allah saxlanır. Maraqlıdır. Bir dəqiqə. Bəlkə bunun yeri... Bir dənə görək nədir bu? A. 6 qoy və bura. Uşaqlar, 25-i səhv demişik. Bax, bunu göstərdim həlli metodun. Özü çıxardır üzə. 9, 8, 6, 2 götürüb bu. Deməli, bizim səhvimiz haradaydı? 1 ilə 2-də. Gəlin keçək təzəsinə. Bax, gəldik bura. İndi baxaq. Gəlin, köməkləşib eləyək bunu. Bax, 30. Hansı 4 rəqəmli ədədin cəmidir? 30 dəyişilməz olaraq 9, 8, 7, 6-dır. İndi, mənə maraqlısı bilirsiniz nədir? Bax, bilirsiniz ki, bu xanalara 9, 8, 7, 6 yazacaqsınız. Bu birinci xanaya 9 yazmaq olar. 9'dan Hayır. 9 çıxdın 0. Ödəmədim. Tətiz 8 reyin yazdınız. ola bilməz. 9 çıx 8, 1, 2 dənə xanaya 1 yazılmır. 7 yazsız. 9 çıx 7, 2. Gərək 1, 1 yazasan. Bu da ödəmədim. Deməli, birinci xanaya nə 9, nə 8, nə 7 yazılmır. Deməli, birinci xanaya 6-dır. 9-dan 6 çıxdım. Qaldı 3. 1 və 2-nin cəmidir. Mən bura 2 yazsam, gərək aşağı da 2 yazım. Ödəməz.
Deməli, mən onda bura 1 yazım ki, 2 gəlib düşsün bura. 4 çıx 1. 3. İndi gəldim. Nə? Baxıram. Görək hara nə yazmalıyıq. İndi 13-dən 3 çıxdım, qaldı 10. Bax, buralara nə yazılmalıdır? Bilirsən ki, 9, 8, 7. İndi fikirləş. Görək necə olar. Mən aşağı xanaya 9 yazma bilərəmmi? 11 çıx 9, 2. 1, 1 düşür. Olmaz. İndi 8 yazsam, ödəyər, baxın, 3, 2, 1 yaza bilərsən. 7 yazsan, 3, 1 yaza bilərsən. Bunlar ödədir. Amma 9 bura yazılmır. Gətirib 9-u mən yoxlayacağam 13-ün qabağından. Görək olurmu? 3 üstə gəl 9. 12, 1 çatışmır. 7 ilə 8-i burada yoxlamış olsam. Əla. Mən 7-ni burada qoya bilmirəm. 8-i burada qoya bilmirəm. Niyə? Bax, 7, 8-i bura niyə qoyuram ki? Mən niyə səhv dedim ki? İndi, baxın burada. 8-i qoysam, 7 bura. 11-dən 7 çıxdım. Neçə qaldı? 4, 3, 1. 3 düşər bura, 4 düşər bura. Bax, həll olundu. Bir dənə də işləyək. İndi yenə də baxdığımızda 17 nədir? Hansı iki rəqəmin cəmidir? 9, 8. 9, 18. Əla. Bəs 29 nədir? 29. 9, 8, 7 bu eləyir 24. 5 gələ bilərsən. Daha bunun ehtimalı yoxdur ya. 9, 8, 6, 6 ola. Ehtimalı yoxdur. 9, 8, 7, 5. 9-un qabağına 9 yaza bilmirəm. 9-un qabağına 8 yaza bilmirəm. 7 yaza bilmirəm. Nə qalır? 5 qalır da. Düzdür? Okey. 5-i gətirib yazdım burada. Əla. İndi mən nə yazacağım başqa? 9-dan 5 çıxdım. 4. 3 və 1 kimidir. Bura 3 yaza bilmirəm. Çünki 3-də elə yuxarı gərək 0 ola. 1 yazaram. Yuxarı düşər 2. 3 buradadır. 15-dən 2 çıxdım. Qaldı 13. 13-ü 9, 4, 8, 5, 6, 7 kimi yazaram. Amma indi hələ ki tələsmə. Niyə? Baxaram ki, başqa hardan nə götürüb işləyə bilərəm. İndi yoxlayaq. Bura nə yazım? 29-dur. Böyücün yazdım. 9. 2 üstə gəl 9, 11, 4 çatışmır. Bu bir də yadınızda saxlayın ki, Kakuroda çox zaman böyücün qarşısına böyük yazılır. Çox zaman. Amma həmişə demirəm. İndi yerdə nə qaldı? 8, 7. 8-i burada yoxlayıb 7-ni qoyacağım bura. Topladım 7. Neçə çatışmır? 3, 1. 7 nə qalıb? Hələ 7. 7-ni qoymuş olsam, 7-ni qoymuş olsam 3, 1 ödəməz. Çünki 3 var burada. Deməli, mən 9-u bura yazanda nə oldu? Səhv oldu. Çünki bura 4 yazmış olsunuz, bax. 4 yazsınız. 4 üstə 3, 7. 11 çıx 7, 4. 1, 3 kimi yazılar. 3, 3 təkrardır. 9 burada deyil. İndi 8-i yoxlamış olsaq. 8, 10, 5 çatışmır. 5 üstə gəl 8. Neçə eləyir? 5 üstə gəl 8. 5 üstə gəl 3. 8, 3 çatışmır. Bunu 2, 1 kimi yazsaq, böyücün qarşısına böyük, kiçiyin qarşısına kiçik. 9-u bura qoysaq, 9 üstə gəl 2, 11, 8 çatışmır. 7 burada olacaq, 9 burada olacaq. Və Kakuro hazır. İndi 5 dəqiqəlik fasiləyə çıxırıq. 5 dəqiqəlik fasilədən sonra isə nə edirik? Qaydırıq akvaryumun canı üçün. Səsim Getdik. gəldi. Gəlir, gəlir, indi gəlir, normal gəlir. Bayaq zəif idi. Bəli, Zərifə. Heç nə mənim. Deməli, yoldaşlar, başladıq akvaryum.
Akvaryumda qayda nədir? Sətirdə, sütunda göstərilən ədədlər həmin sətir sütun istiqamətində neçə xananın su ilə dolacağını göstərir. Sətirdə sütunda göstərilmiş olan ədədlər həmin sətir və sütun istiqamətində neçə xananın su ilə dolacağını göstərir. Sətirdə sütunda yazılmış olan ədədlər həmin sətir və sütun istiqamətində neçə xananın su ilə dolacağını göstərir. Cədvəlin içərisində çəkilmiş qalın xətlər, qaydaları sıralandırıram. Cədvəlin içərisində çəkilmiş qalın xətlər hər biri, Müəllim, bəli, sətir və sütun istiqamətində sonra necədir? neçə xananın su ilə dolacağını göstərir. Neçə xananın su ilə dolacağını göstərir. Cədvəlin içində çəkilmiş olan qalın xətlər. Rəmziyə, Güney, bizimkilər narahat olmayın. Qaydalar hamısı yazılmış şəkildə var. Göndəriləcək sizə. O heç. Cədvəlin içərisində çəkilmiş olan qalın xətlər. Hər biri ayrı-ayrı akvaryum ifadə edir. Hə? Hər hansısa bir akvaryumun istənilən bir xanası su ilə dolduğu zaman, bax necə olur? Akvaryumun istənilən bir xanası su ilə dolanda, su nə edir? Öz akvaryum sərhəddi boyu, bax, məsələn bu xananı suyla doldurdunuz. Öz akvaryum sərhəddi boyu yayılır. Bir də öz akvaryum sərhəddi boyu aşağı axır. Deməli nə dedik? Dedik ki, akvaryumun hər hansısa bir xanası su ilə dolduğu zaman su öz akvaryum sərhəddi boyu sağa və sola yayılır və su öz akvaryum sərhəddi boyu üz aşağı axır. Axandan sonra da axı dedik yayılacaq öz sərhəddi boyu. Və yadda saxlayın. Bir atalar misalı var. Su axar, çıxınını tapar. Məsələn, su buradan buraxsaz nə olur? Yavaş-yavaş yayıla gedir. Akvaryumun su ilə dolmayacaq xanalarına, akvaryumun su ilə dolmayacaq xanasına X qoyulur. Akvaryumun su ilə dolmayacaq xanasına X qoyulur. X öz akvaryum sərhəddi boyu sağa və ya sola gedir. Öz akvaryum sərhəddi boyu yuxarı qalxır. Necə oldu? Biz dedik ki, akvaryumun hər hansısa xanasını soğuranda sağa sola bir də üz aşağı axır. Akvaryumun suyla dolmayacaq xanasına X qoyursan, X öz akvaryum sərhəddi boyu sağa sola gedir, bir də yuxarı qalxır. İndi gəlin mən bu akvaryumu sizin üçün həll edim. Mənim birinci sətrimdə iki akvaryum var. Baxsaz, bax biri fərqli qalın xətlə çəkilib, digəri boşluqdadır. Bax məsələn belə deyək də. Bu 5 xanadan ibarət bir akvaryum hissəsidir. Bu da 1 xanalıq. Əgər siz ilk hissədən, yəni bu 5 dənədən bir dənəsinə su vursanız, öz akvaryum sərhəddi boyu yayılacaq. Sizdən bir dənə istəmişdi, 5-i birdən də olacaq. Yəni siz bu 5 dənəli akvaryumdan hansısa birinə su vursanız, 5-i də dolur. Ona görə qayda pozulur. 5 dənəli və 1 dənəli varsa, gəlin 1 dənəlini doldurun. Akvaryumu suyla doldurdun xanasını. Suyla dolmayacaq xanalar X olur. X öz sərhəddi boyu sağ-sol yayılır, yuxarı qalxır. Yuxarısı yoxdur, dəymirsən. Su yayılıb da, buradadır da. Su nə elədi? Öz akvaryum sərhəddi boyu üz aşağı axdı və sağa, sola yayıldı. Bax, su buradan axdı, öz yerini tapdı. Baxıram 5. 5 dənə sətirin dolub. 5 dənə xanın dolub. Bura X qoyursun. Okey. İndi gəldin nəyə? Bax, düşürəm bu 2-yə. 4 xanalıq bir var.
Hər hansısa birinə su vursan 4-ü birdən dolacaq. Amma səndən 2 dənəsini istəyir. 2 dənəli ayrı var. Deməli 2 dənəlini mən buradan dolduraram. Və bu 4 dənəliyə dolmayacaq xanadırsa x qoyuram. X nə edir? Öz akvarium sərhəddi boyu yayılıb. Bir də yuxarı doğru yayıla qalxır. Öz akvarium çərçivəsində. İndi bu sətrə baxıram. 3 yazılana. 6 dənə xanadır. 3-ünə x qoymuşsan, 3-ü sunanda olur. Su nə edir? Öz akvarium çərçivəsi boyu öz aşağı axdı. Gəldik niyə? Bax bu ikiyə. Sondan ikinci sütun. Biri buradan dolub, biri buradan dolub. Deməli digər xanalar sunan dolmayacaq. X qoyuruq. X öz akvarium sərhəddi boyu yayıldı. Okay. İndi mən baxaram. Son sətrim. 6 xanadır, ikisində x var. 4 dənəsi dolmuş olar. Son sütun. 1, 2, 3, bircə dənə boş xanası var. 4. Congregation. İngilis dilində yaxşı deyək. Congregation. İndi davam edək. Biz dedik ki, 1. Sətrimdə cəmi bir dənə xanada olmalıdır. 1 dənəlik var, 5 dənəlik var. 1 dənəlini doldururam, 5-ə x qoyuram. X neynədir? Öz akvarium sərhəddi boyu yayıldı. Bir də yuxarı qalxacaq. Öz akvarium sərhəddi qədər. Eyvallah. Son sütun. 3 dənəsi x-dir. 3 dənəsi sunan dolacaq. Bu xanaya su vurdumsa öz akvarium sərhəddi boyu yayılacaq. Bir də üz aşağı axacaq. Akvariumun, bax bu birinci sətir. 4 dənəsi sunan dolub. Su ilə dolmayacaq xanalarına x. İkinci sətir 3 dənəsi dolub. Su ilə dolmayacaq xanalarına x. Mən baxıram bu ikiyə. Bir dənəsi dolub. Və mən nəzərimdə tutmalıyam ki, mən buradan su vursam, üz aşağı axacaq 4-ü dolacaq. Mümkünsüz. Bura su vurmayacaq. Bura su vursam, üz aşağı axacaq, 3 dənəsi dolacaq. Burada su vura bilmirəm. Burada x. Deməli, sütunda son 2 dənə sulu olacaq. Digərlərinə x qoydum. X öz sərhəddi boyu yayıldı. Baxıram bu 4. Bax, burası sunan dolub. Nə olacaq? Su axdı. Öz çuxurunu tapdı. Bir dənə xanası çatışmır, bura suyu qoyduq. Sonra gəldik. Bəli. Üzürlü sayın. Və x-la su yanaşı ola bilər. Niyə olmur ki? X yayılmır üz aşağı. Bir Və dənə x üz olmaz. aşağı. İndi x nə dedim? X sətir sütun yayılır. Sətir sütun nə idi? Sətir boyu yayılır. Sağa sola. Bir də x yuxarı çıxır. Aşağı düşmür. Su aşağı, x yuxarı. Başa düşdün bunu? Hə, bildim mən. Əla. Bax, indi bu 5-i görürsünüz. Sütunvari 5 dənəsi də olmalıdır. Bir dənəsi x-dir. Deməli bunlar sunan dolub. Bax, heç x-i qoymadan congregation-ı yazdım. Bax, bu 1. Bir dənəsi dolub. X-i qoyacaqdır. Bura x-dirsa yuxarı qalır. Okay. New puzzle. Getdik. 5. 5 dənəlik var. 1 dənəlik var. Sən fikirləşsən ki, ay müəllim, elə bir dəfəlik 5 dənəni doldurum, belə üz aşağı. Deyərəm, yox. Niyə? Çünki sən bilmirsən. Amma 5 dənə yazılıb, ortada neçə dənə xanam boşdur. Baxırsan 6 dənə xana var. İstər yuxarıdan aşağı 5 dənə də olsun. İstər birincini doldurma, sonuncunu doldur. Hər zaman orta 4 dənə sunan dolacaq. Okey, mən bunu saxladım. 4 dənəmi doldurdum da. Gəldim növbətlərə. Hansılardı bu? Bax bu 2. Bu 2. Mənim 2 dənəli xanam var. 4 dənəli var. Üzü aşağıdır ya. Deyə bilməzsən ki, mənim promo 2 dənəli doldurum. Yox. Bəlkə bu 2 də olur. O olmasa bəlkə aşağıdan ikisi də olur. Amma sən bunu bilməlisən ki, sən bura su vursun, su üzü aşağı axıb 4 dənə olacaq. Olmaz. Sən bura su vursun, üz aşağı axıb 3 olacaq. Olmaz. Deməli, sən bu 2 xanaya x-i qoydun. Super. X öz sərhəddi boyu sağa yanır. Gəldik niyə? Baxıram ki, mənim bu 4-cü. 6 xanad 2 dənəsi x-dir. Deməli, qalanları dolur. Mən bura su vurdumsa, su nə inir? Üz aşağı axır.
Bir də bura sudursa, öz akvarium sərhəddi boyu axdı və üz aşağı. Okay. Mənim bu üçün 1, 2, 3 dolu, digərlərinə x qoydum. İndi fikirləşirəm, mənim bu sondan ikinci sütun. Yəni belə götürəndə 5-ci sütun. 1 dolu, 2 dolu. Qalanlarına x qoyuram. X nə edirdi? Öz sərhəddi boyu sağa sola və yuxarı qalır. X nə edir? Sərhəddi boyu sağa sola yayılır. Aşağıdan. Neçəsi də olmalıdır? 3'ü. Biri buradan dolub, ikisi buradan dolacaq. İndi gəldik yuxarıya. 3 dənədir. 3'ü x-dir. Digər 3 də olacaq. İndi mən fikir verərəm niyə? Bax 5 yazılıb. 5 dənə xanı dolub. Birinciyə x qoyaram. Digər üçünü sunan dolduraram. Birinci sətrə görə. Bir dənə də işləyirəm. Sonra nori nonoqramdan da göstərəcəm. Müəllim, bir şey soruşa bilərəm. Bəli. Rəqəmlərin sayı qədər dolmalıdır da su. Belə başa düşdüm. Ay sağ ol. Birinci cümləni necə yazdırdım? Akvariumda, sətirdə, sütunda göstərilmiş olan rəqəmlər həmin sətir və sütun istiqamətində neçə xananın su ilə dolacağını göstərir. Məsələn, burada 3 verilib. 3-ün xanası akvariumun boyu dolmalıdır da. Bax, məsələn, sən belə deyim də, götür bu 5-i, birincini. Aha. 5 dənəli var, bir dənəli var. Özü 5 dənəli sətir istiqamətində yazılır. Sətir istiqamətində yazılıbsa, lap gəlib bunu doldurmuş olsun. Məcbursan ki, buradan heç olmaya 5 4 dənə. dənəsini doldurasan. 4 dənəsini doldurasan ki, bu dolub 5 olsun. Bunun istənilən bir xanasına su vursun. Bax, cədvəli 5-cidə qurtarır. Hər hansısa bir xanasına su vursun, öz sətri boyu yayılır. Su nə edir? Öz akvarium sərhədi boyu yayılır. Deməli, neçə dənəsi doldu? 1, 2, 3, 4, 5. 5 dənəsi doldu, bir dənəsini x qoydu. O birisinə də x qoyacağıq da onda müəllim. Hansına? 4-ün bu biri doludur, Yox, birisinə də x. sənin bu 5'in sadəcə sətirə baxır. Sənin bu akvariumuna baxmır. Sadəcə Bəs sətirdən demədiniz söhbət. ki, su aşağıda gedir, x Hə də sən yuxarı. x qoymursan axı. Sən suyu deyirsənsə su düşür aşağı. Okey. Hə, suyu deyirəm, onu deyirəm. Sən x dedin axı, Ki, ona o da görə dedim. dolacaq. Yox, deyirəm ki, onda o xanada 4-ün altındakı o su da Su da dolacaq. düşəcək. Su da 5 dolacaq. olması, bəs Yox, axı yox. 5 verilib sətir Bax, boyu. qadan al. İndi qulaq as Başa qardaşım. düşmədim müəllim onu. Bax, bu 5 ancaq bu sətirdən söhbət edir. Bax, bu ikinci sətirdən yox. İkinci sətirdən yox. Deyək ki, Aha, akvariumdan yox. Akvariumun içində 5 dənə xana yox. Sadəcə sətirdə. Sadəcə sətirdə. Başa düşdün? aha başa düşdüm müəllim. Bax, məsələn, bu 2. Sənə demir ki, bu bütün akvariumda 2 dənəsi dolacaq. Sənə deyir ki, sütunda 2 dənəsi Tüm dolacaq. boyu. Ay, sağ ol. İndi bax, bu 5 dənəsini doldurun, su axdı bura. Baxırsan 1. Bircə dənəsi dolub sətirdə. Digərlərinə x. Okey, x-i qoyduq. Əla, super. Gəldim nəyə? Bax, bu 1. Bir dənəlidir. Bir dənəlidir. Çünki sərhəddinə bax da. Bir xanadan sonra sərhəd dayanıb. Bir xanadan sonra sərhəddir. Amma bu 4 dənəlidir. 4 dənəlidirsə, mən bunun hər hansısa bir xanasına su vursam, yayılacaq 4 dənə olacaq. Ona görə 4 dənəliyə x qoyursan. Və x öz akvarium sərhəddi boyu sağa sola yayılır və yuxarı qalxır. İndi gəldim niyə? Fisioda mənim akvariumum demək olar ki, hazırdır. Bax, o 4-cü sətrə bax. 3 dənəsi su ilə dolmalıdır. 1 doldu, 2 doldu, 3 doldu. Su nədir? Üz aşağı axdı. Deməli, bu 1 hazırdır. X-i qoydum. Baxırsan, niyə? Baxaq, görək nə var, nə yox. Bax, sonuncu sütun. 1. Deməli, axırıncıda olacaq. Okey, bu da hazırdır. İndi mən baxıram ki, başqa nəyi doldura bilərəm? Bax, bir dənəsi buradan dolub. 3 dənəli bütöv qalıb. Bir də 2 dənəli. Amma məndən 4 dənəsini istəyir. Mən bu 2 dənəlini doldurmuş olsam, məcburən 3 dənədir, bir dənə bura keçəcək və yayılacaq, 6 xananın altıda dolacaq. Deməli, mən 3 dənəli
Bax mənim neçə dənə çatışmır? Bir dənəsini doldurmusan, 3-ü çatışmır. 3 dənəli və 2 dənəli varsa, hazır 2 dənəli x-i qoyun. 3 dənəlimi sunan doldurun. İndi sütun var bu 4-ə baxın. 1, 2, 3-ü dolu, qalanı x-dir. Suyu vurdum. Suyu vursam nə olacaq? Sağa doğru yayılacaq. Buraya yayılmağıyla Conqullation yazı gələcək. Ona görə gəlin birinci sütuna baxaq. 1 dolu, 2 dolu, 3 dolu. X'i qoydun. X öz sərhəddi boyu yayıldı. Bunu dolduraq. Congruation. İndi gəldik nori, nonogram. Deməli yoldaşlar, bu da akvarium tipi. Necə yəni? Nori-noridə qayda nədir? Nori-noridə qayda budur ki, bax, cədvəl içərisində çəkilmiş qalın xətlər hər biri özü ayrı bir cədvəl yaradır. Və hər cədvəlin içərisində mütləq şəkildə yalnız 2 boz xana ola bilər. Yalnız 2 boz xana. Onda belə çıxır ki, uşaqlar, mən bu boyda yekə cədvəl, baba, mən bu cədvəlin içərisində hansının boz olacağını axtarmaq mənə sərf eləyər? Yox. Və ya buradan hansının boz olacağını axtarmaq sərf eləyər? Yox. Və ya buradan sərf eləməz, buradan sərf eləməz, buradan sərf eləməz. Mən həmişə nori-noridə gözüm 2 dənəli xana cədvəli axtaracaq. Müəllim, necə? Qayda olaraq başa düşmədim, necə? Bax, qalın xətlər hər biri ayrı cədvəl ifadə edir. Və hər cədvəlin içərisində yalnız 2 boz xana ola bilər. Və mən dedim ki, bax, bu qalın xətti görürsən də, gözdə çəkim sənin üçün rahat. Bu, görürsən, belə gəlir. Belə. Bu formada sən cədvəlin içərisində nə qədər xana var, bilməyəcəksən ki, hansı boz, hansı ağdır. Amma sən 2 dənəli cədvəl görürsənsə, mən demişəm axı, hər cədvəlin içərisində mütləq şəkildə 2 dənə boz xana olmalıdır. 2 dənəli cədvəldir. Bozxana. 2 dənəli cədvəldir. Bozxana. Uşaqlar, belə cütlük gördünüz. Yəni ki, necə? 2 dənəsi bitişik oldu. Cütlüyün hər tərəfi x-dir. Diaqonallardan başqa. Özünə bitişik xanalarına x qoyursunuz. X, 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 x. Qoydunuz. 2 dənəlidir. Bitişib cütlük əmələ gəlir. X, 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 x. Yəni ki, cütlük əmələ gəldisə, 4 bir çevrəsinə x deyirsiniz. İndi nəyə baxaq? Gənclər, mən dedim ki, yalnız 2 xanası ola bilər də, düzdür? Boz. Amma bozlar da cütlük əmələ gətirməlidir ki, davam eləsin oyun. Mən buranı boz eləsəm, baxıram ki, bunun üçün cütlük əmələ gətirməli yer yoxdur. Cütlük əmələ gətirməyə yer yoxdur. Sağı x-dir, aşağısı x-dir. Deməli, özü də x-dir. Mən bunu boz eləsəm, bunun üçün cütlük əmələ gətirən yeri yox. Solu, sağı, aşağısı x. X. Mənim bu boyda cədvəlimin içərisində bozlar hara yerləşəcək? Biri bura, biri bura. İndi gəzlər, cədvəllər, bax, mən demədim ha, cədvəllərin yalnız içində cütlük ola bilər. Mən dedim ki, cütlük əmələ gətirməliyik. Bax, bunu boz elədim. Yuxarısı x, sağı x. Bunun üçün cütlük necə olacaq? Aşağısına doğru. Bax, 2 dənəli oldu. Okey. 2 dənəli olan kimi nə edirdin? 4 tərəfini x elə. Bunun üçün yuxarı x, sağ x, sol x. Cütlük harda əmələ gəlir? Aşağı doğru. Cütlük oldu. 4 tərəfini nə qoyursan? X. İndi burada L şəkilli bir dənə cədvəlim var. 2 dənəsi x-dir. Bu 2 dənə xana dolur. Və dolmağına nə olur? Dedin ki, 4 tərəfi x olur. Bax, buna bax. Neçə xanalı cədvəldir gör? 1, 2, 3, 4, 5. 5 dənəsinin 3 dənəsində x var. Biri boz olub. Digər bozu burada qoyacaqsın. Bunun üçün də cütlüyü əmələ gətirən yuxarısı ola bilməz, sağ ola bilməz. X-dir. Soluna qoydum.
Ətrafını x zamanı. Bax, bura saxladım. 4 tərəfi dedik. İndi gəldik niyə? Bax, bu cədvəlin içinə. Bu cədvəlin içinə. Neçə xanadır? 1, 2, 3, 4, 5, 6. 6 dənə xanadır. 4 dənəsində x var. Deməli, digər boz burada. Boz buradadırsa yuxarısı aşağısı sağı x-dir. Sola doğru boz verər. Congratulation yazısı gəldi.